Ya Əli, ilahi qüdrətin bir qulusan sən. Bu eşqin oduna necə dayandın? İllərlə, aylarla yaşayıb belə vüsal həsrəti ilə sən alovlandın. Allahın sevimli bəndəsisən sən. Sorğusuz sualsız cənnətdir yerin. Ürəklər sevinir adın gələndə, ay da göydə sanki çox parıldayır. Baxışı zəhmli, qaməti şuxdur. Düşmənin gözünə batan bir oxdur. Allahın ən yaxın dostu da odur. Bu dünya içində Əlidən yoxdur. Yerlərə, göylərə nur saçırsan nur. İlahi sevgidən yaranmısan sən. Səni bu bəşərə sevdirən Allah gör özü nə qədər gözəldir, gözəl. Sevginə, eşqinə ən sadiq insan. Kişilər içində ən mükəmməli. Nə qədər qərinə yol getsə zaman sənə bu dünyada çatan olmadı. 2 eşq, 2 can, bir də 3 bala. Sənin ürəyində yuva qurmuşdu. Gözünün ucuyla baxmadın ya da qəlbinin içinə zəhranı qoydun. Bu eşqə and içdin sonuna qədər. Gözlərin qəmləndə adı gələndə Fatimə-i Zəhranı həyatda ikən qəlbinin gözü ilə gətirdin dilə. Onu vəsf etməyə sözlər yetməzdi. Ən yaxşı kişinin zövcəsi oldu. Xanımlar içində ən qeyrətlisi, cənnətin ən gözəl mələyidir o. Ey Əli, bu adın ürəklərdədir. Eşqi sadiq olan yeganə insan, məhəbbət qəlbinə məskən edildi. Allahın ən gözəl bəndəsisən sən. Ərigid meydanda Əlidir Əli, ürəklər dağlayan Əlidir Əli. Döyüş meydanında zəfərlər çalan ən güclü döyüşçü Əlidir Əli. Ya Əli, övülmək, sevilmək yaraşır sənə. De axı varmı heç səndən bir dənə? Yaradan bəxş etməz yenidən yenə sənin tək bəndəni dünyaya bir də. Allahın aslanı deyildi adın. Bu ada layiqsən, mərd, igid oğul. Yaradan veribdir bu adı sənə. Gücün də, sözün də möhkəmdir, möhkəm. Ya Rəbbim, bəxş etdin əlini bizə. Adını ucadan uca tutmuşuq. Yaratdın Hüseyni Əlidən bizə. Cənnət cavanlarının ağası odur. İmam Hüseynlə İmam Həsəni bu dünya unutmaz 2 cöfəri. Bir billur saraydan 2 mələyi, mirvari, cəvahir, dürdür sədəfi. Ya Rəbbim, əlini yarattın özün, bəxş etdin dünyaya, hədiyyə etdin. Ən uca məqama sən layiq bildin, qəlblərə əbədi məhəbbət verdin. Ya Əli, həmişə qəlblərdə yaşayacaqsan, əbədi sevgi ilə anılacaqsan. Axı sən 2 imamın mərd atasısan, unutmaz insanlar səni heç zaman. Bu eşqə, sevgiyə biz sadiq olaq. Əlini dünyada heç unutmayaq. Allahın verdiyi bu əmanəti əbədi dünyaya işıq aparaq.